Azərbaycanın daha bir əfsanəvi müğənnisi, xalq artisti Nisə Qasımova xərçəngə tutulub. Bu barədə məlumatı prodüser, aparıcı Tolik kimi tanınan Tarix Əliyev paylaşıb. O, Instagram səhifəsində xalq artistinin əməliyyat edildiyini bildirib. Bugün səhər yenə də pis xəbər eşitdim. Gözəl sənətkarımız Nisə xanım Qasımova xərçəng xəstəliyindən əziyyət çəkirdi, əməliyyat olundu. Bu həftə içində həm Gülbahar xanım, həm də Nisə xanımdan bu cür xəbərləri eşitmək çox ağırdı, pisdi. Allah hər ikisinə şəfa versin. İnşallah Rəbbim bu xəstəlikdən əziyyət çəkən hər bir kəsin kömək olsun. Xatırladaq ki, ötən həftə əməkdar artist, qarman ifaçısı Gülbahar Şükürlünün də başında şiş aşkar edildiyi bəlli olub.